Azərbaycan hərbçiləri dövlətləri arası Gorus Qafan yolunu bağlayıblar. Unikalorq erməni mətbuatına istinadən xəbər verir ki, bu barədə Ermənistan Milli Təhlükəsizlik Xidməti məlumat yayıb. Ermənistan tərəfi yolun açılması üçün işlərin davam etdirildiyini açıqlayıb və öz vətəndaşlarına yalnız rəsmi məlumatlara inanmağa çağırıb. Söz gedən yolda hərəkət tam dayanıb. Ermənistan Milli Təhlükəsizlik Xidmətinin məlumatına görə, avqustun 25-də saat 23:00 radələrində Qafan-Gorus avtomobil yolunun Dərbənd-Şurnuq ərazisindən keçən hissəsi bağlanıb və nəqliyyat vasitələri təxliyə edilib. Məlumatda o da qeyd olunur ki, Rusiya sülhməramlarının iştirakı ilə aparılan danışıqlar nəticəsində mülki nəqliyyat vasitələrinin keçməsinə icazə verilib, lakin yol hələ də bağlı saxlanıb.